Konstitusyon vəzifələrini namusla yerinə yetirməyib qatillərə dəstək verən deputatlar. Deputat Sevinç Fətəliyeva. 30 saylı Suraxanı 1-ci seçki dairəsi. Deputat Emin Hacıyev. 43 saylı Sumqayıt 1-ci seçki dairəsi. Deputat Əli Hüseynli. 49 saylı Yevlax Mingəçevir seçki dairəsi. Deputat Rafael Hüseynli. 58 saylı Hac Qabur Kürdəmir seçki dairəsi. Deputat Sevinç Hüseynov. 103 saylı Gədəbəy seçki dairəsi. Deputat Tural Gəncəliyev. 122 saylı Xankəndi seçki dairəsi. Deputat Sabir Hacıyev. 88 saylı Göysay seçki dairəsi. Deputat Aydın Hüseynov. 11 saylı Qaradağ seçki dairəsi. Deputat Hicran Hüseynov. 41 saylı Sumqayıt 1-ci seçki dairəsi. Deputat İsa Həbib Bəyli. 2 saylı Şərur seçki dairəsi. Polkovnik Leytman Salih Qafarov 4 May 2017'de saxlanır, 13 May 2017'de qətli edilir. Şövradlar. Baş Leytman Adil Sabirli 6 May 2017'de saxlanır, 7 May 2017'de qətli edilir. Subay və Emin Təkoğlu ilə. Asker Dayanur Əzizi 12 May 2017'de saxlanıb, 20 May 2017'de qətli edilir. Subay Ağrını gözün bağlı, ayağın bağlı, su deyirsən. Gətdir, deyir, ağzına sudur. Qasıda mənə başını işi, bu gətdir, ağzına baxsan, ağzına deyir iç. Bunlar vurur dövməyə. Bunun üçün xalqın uşağın pəncərədən vurur. Yəni, niyə durmuruysan, qurumsaq köpəyə olur. Niyə durmuruysan onu? Asfaltın üstündə niyə durmuruysan? Müraciət edir, mənim qeydiyyəti başlayan hüvadiyə bütün dünya Azərbaycanlara müraciət edir. Mən prezident Mən başqa qurumlara gəlir, qurumlara müraciət edirəm. Mən çağırış edirəm, gəlir, mən qeydiyyət